Cəda bəy. 7 may 2024 Yeni İmanovka kəndinin baş hissəsi Pəri bulağın. Birinci Pəri bulağın. Gəlmişik uşaqlarla, dostlarla, dağlarla görüşə. Maşallah, maşallah, yağış da öz qaydasında qəşəkcə döşüyür. Yağışlı, soyuq hava olmasına baxmayaraq, gəlmişik dağlarımızı ziyaret eləməyə. Ha, bu da bizim böyük bir naves, Allah Allah bunu çiftirib bu camatın qulluğuna verənlərin camları sağ olsun. Qardaşlar da hazırlıq görür. Ha, burada da asla ocağımız yanır. Elimizin, obamızın ocağının hamısı şeyin yansın, gözəl yansın. Hə, seçdim indi yaxşın altına, gəldim bu yüksək olan yerə. Bu da bizim gözəl Pəri bulağı. Pəri bulağı. Bu da bizim dağları qoyunun, yuqarı dağlarımız, gözəl dağlarımız.